Ağamız İmam Zaman Ağa olmaqla bütün İslam dünyası, müsəlmanları, xüsusilə siz əzizləri təbrik edirik. Allah bu bayramı bütün İslam ümmətinə mübarək eləsin inşallah. Bayram namazına başlayırıq inşallah. Dəfələrlə demişik, qılmışıq bir yerdə, amma yenə də təkrar yadımıza salaq, bayram namazı iki rükətdir. Əs-salah, əs-salah, əs-salah ilə qılınır, başlayır. Bayram namazı qılıram qürbətən ilə Allah. Cəmaat biz qıldığımıza görə siz belə niyyət edirsiniz. Bayram namazını iqtida edirik hazır olan imamə qürbətən ilə Allah. Bu namaz vacibdir, müstəhəbdir, amma təkid olunmuş müstəhəblərdəndir. Bəzi alimlərin rəyinə əsasən İmam Zaman ağa qeybdə olan müddətdə, yəni bu müddətdə nə qədər ki zuhur eləməyib, bu namazı rəca qəsdi ilə qılmaq lazımdır. Rəca o deməkdir ki, yəni savab ümidi qəsdi ilə ki, inşallah Allah bu əməlimizə görə bizə savab əta eləyir. Birinci və ikinci rükətində iqtida olunduğuna görə o suralar oxunmur, bilirsiniz. Yalnız piş namaz oxuyur. Qunutunda isə məxsus duası var, o dua da kəlmə-kəlmə deyiləcək, inşallah siz də təkrarlayacaqsınız. Mən bir dənə o anlaşılmamazlıq var, onu istəyirəm sizin yadınıza salım. Çünki bəziləri deyirlər ki, bu müştəhidlər arasında ixtilaf var bu namaz barəsində. Ki, bəziləri deyir ki, birinci rükətdə 5 qunut, ikinci rükətdə 4 qunut. Bəziləri deyir ki, birinci rükətdə 4 qunut, ikinci rükətdə 3 qunut. Bu anlaşılmamazlıq hardan yaranıb? Mən oruclu bayramı namazında da bunu dedim. Burada da təkrar deyirəm, yadınızda qalsın. Bu namazı namaz edən onun qunutunu saydır. Orada olan təkbirlərdir. Allahu Əkbərdir. Biz asan olsun deyə, insanlar asan başa düşsün deyə biz deyirik ki, birinci rükətdə 5 qunut, ikinci rükətdə 4 qunut. Amma əslində isə bu namazı izah eləyəndə belə izah olunmalıdır. Bayram namazının birinci rükətində Fatihə və surədən sonra 5 təkbir var. 5 qunut yox, 5 təkbir var. Yəni, məsələn, nə deməkdir bu? Sən durmuşsan, bu namazı qılırsan, Fatihə ilə surəni oxudun. Allahu Əkbər, Allahu Əkbər, Allahu Əkbər, Allahu Əkbər, Allahu Əkbər. Namazın doğrudur. Aydın oldu, əzizlərim. Hə, ikinci rükətdə isə 4 təkbir lazımdır. 4 təkbir ikinci rükətdə lazımdır. Birinci rükətdə 5 təkbir, ikinci rükətdə 4 təkbir. O təkbirlər arasında ki, biz qunut duasını oxuyuruq. İndi təsəvvür elə gələn, mən Allahu Əkbər dedim, qunut tutdum. Allahu Əkbər dedim, qunut tutdum. 4 dənə qunutun arası, 4 dənə qunutun əvvəli də təkbir, axırı da təkbir, neçə təkbir oldu? 5 təkbir. Ona görə o alimlər deyir ki, elə 4 qunut kifayətdir. Təkbirlə başlamışsan, təkbirlə qutarmışsan. Fikir verdiniz. Amma biz ki, 5 qunut tuturuq, orada o 6 təkbir olur əslində. Fikir verirsiniz, 5 qunutda 6 təkbir olur. Ancaq o təkbirin birin biz Allahı zikir məqsədi ilə deyirik. Yəni, namazın tərkib hissəsi kimi demirik. Fikir verdiniz əzizlərim. Deməli, o 6 təkbirin 5-i namazın tərkib hissəsidir. Deməyim nədir əzizlərim? İstər 4 qunut olsun, istər 3 qunut olsun, fərq eləməz. İstərsən də elə bir dən qunut tut, istərsən də heç qunut tutma. Namazı namaz eləyən onun təkbiridir, Allahu Əkbərdir. 5 Allahu Əkbər, birinci rükətdə, 4 Allahu Əkbər, ikinci rükətdə. İnşallah biz elə həmişə qıldığımız qaydada qılacaq, 5 qunut, 4 qunut qılacaq. Dediyim kimi, o 6 təkbir olacaq birinci rükətdə, onun birini Allahın mütləq zikri kimi niyyəti ilə olacaq, 5-i isə namazın tərkib hissəsi. İkinci rükətdə də 4 təkbirin, 5 təkbir olacaq, çünki 4 qunut olduğuna görə, o bir dənə təkbir Allahın ümmi zikri kimi, 4 təkbir isə namazın hissəsi kimi. Bu namaz cəmaatla qılındığına görə, bir mühüm hissəsi də namazdan sonra 2 xütbədir. Daha 2 xütbə burada uzun-uzadı xütbə yox. Qısa xütbə olur ki, masumiyyəl xütbə. Yəni, xütbə adı verilsin ona. Yəni, deyilsin ki, bu xütbə oldu. İndi birinci xütbə 5 dəqiqə çəkər, 10 dəqiqə çəkər, 7 dəqiqə çəkər. İkinci xütbədə də Peyğəmbər və Ali Peyğəmbərə Allahın salava, salam, rəhmətin və bərəkətin göndərərik və inşallah namazımız
tamam olar. Allah'ın ve izzetinə celalına Allah bütün ibadetlerimizi kabul etsin. Kesilen kurbanları Allah öz dərgahında kabul etsin inşallah. Çünkü bilirsiniz Kur'an'da Həcc suresinin 37. ayasında Allah Teala buyurur. Buyurur ki onların yani kesilen kurbanların kanı ve etleri Allah'a çatmır. Allah'a çatan ise onun sizin təqvanızdır. Sizin təqvanızdır. Deməli təqva nədir burada məqsəd? Təqva sənin xalis niyyətindir. Ona göre xalis niyyətlə əməl eləyəndə Allah buyurur ki, indi başka sözlə belə deyə bilərik. Əgər kəsdiyimiz qurbanın qanı yerə axırsa, əti möhtaclara, fəqirlərə paylanırsa, o kəsənin niyyəti, xalis niyyəti səmaya ucalır. Allah yanına ucalır. Allah buyurur ki, mənə çatan, mənə yetişən odur. Allah'ın verə izzətinə celalına Allah əməllərimizi ixlaslı şəkildə bizdən qəbul eləsin inşallah. Və bu bayram bir daha, bu əzəmətli bayram, bu böyük bayram bir daha bütün İslam aləminə və xüsusilə Azərbaycanımıza mübarək olsun inşallah. Allah şəhidlərimizdə rəhmət eləsin, şəhid ailələrinə səbir versin. Mən iki gün bundan qabaq şəhid ailələrlə görüşdə Qurban Bayramı ilə əlaqədar bu sözü demişdim. Amma bugünləri gördüm ki, bir hacı qardaşımız bunu öz Facebook səhifəsində yazıb, amma bilirəm ki, o dediyimdən xəbəri yox idi. Bak, ürəkdən ürəyə yol var, buna deyirlər. Dedim ki, əslində Qurban Bayramı fədakarlıq bayramıdır. Çünki fədakarlıq nə deməkdir? Fədakar çox işləyən adama deməzlər. Bir adam özü üçün, ailəsi üçün 24 saatda çalışanda ona demirlər fədakar, deyirlər zəhmətkeş. Hə, o da qəşəngdir, gözəldir. Elə təki insan öz ailəsinə qayğı göstərmək üçün çalışsın, halal ruzu üçün, əladır. Amma ona fədakar demirlər, deyirlər zəhmətkeş insan. Fədakar odur ki, öz şəxsi mənfəətin, şəxsi məsləhətin ümumi məsləhətə qurban verir. Xalqın yolunda çalışır, vətənin yolunda çalışır, dinin yolunda çalışır, ümmət yolunda, bütün... ona deyirlər fədakar insan. Qurbanlıq əslində fədakarlıqdır. Bir insanın ilahi dəyərlər üçün öz övladın qurbangaha gətirməsinin rəmzi mənasıdır, əzizlərim. Bu fədakarlıq. Ona görə, madem ki bugün fədakarlıq günüdürsə, bizim də Qarabağ adında minamızda öz İsmaillərin gətirən İbrahimlər və yaxud göndərən İbrahimlər kimlərdir? Şəhid ailələridir. Ona görə bu bayram elə əslində birinci bariz misdaqı təbrik gərək şəhid ailələrinə ola ki, onlar bu İbrahim və İsmailin imtihanından üzü ağ çıxanlardır. Allahın verə izzətinə celalına Allah bizi bütün ilahi sınaqlardan, üzü ağ çıxanlardan qərar versin inşallah. Əməllərimizin qəbulu üçün, kəsilən qurbanların qəbulu üçün və hacılarımızın da sağ salamat öz yurdlarına qayıtmağı. Bəzi əzizlərimiz bu günlərdə Kərbəla ziyarətindədir, fərq eləməz. Olar ki, ziyarətdədirlər, qəriblikdədirlər. Allah Teala sağ salamat vətənlərinə qaytarsın. Bütün bu niyyətlərə bir gözəl salavat zikr.